Amerika Birleşmiş Ştatlarının San Diego şəhər zooparkında dünyada ilk dəfə qorillanın koronavirusa yoluxması faktı qeydə alınıb. Bəli, bu barədə Safari Park'ın rəsmi internet saytında məlumat yerləşdirilib. San Diego Zooparkının Safari Park'ında bir qrup qorilladan COVID-19 mənşəli SARS-CoV-2 virusuna qarşı götürülən testlər müsbət nəticələndi. Yanvarın 6-sında qorillaların ikisi öskürməyə başlayıb və yanvarın 11-də Amerika Birləşmiş Ştatları Kənd Təsərrüfatı Nazirliyinin Milli Baytarlıq Xidmətinin laboratoriyaları testlərin müsbət nəticə verdiyini təsdiqləyir deyə məlumatda qeyd olunub. Və ehtimal olunur ki, heyvanlar koronavirusa virus simptomları müşahidə edilməyən xəstə park işçilərinin birindən yoluxub.